Qeyd edək ki, bu gün səhər saatlarında Azərbaycanın dünya şöhrətli xalq rəssamı Tahir Salahov 92 yaşında dünyasını dəyişib və Tahir Salahovla bağlı xatirələri, onun ümumiyyətlə Azərbaycan və dünya mədəniyyətindəki rolunu, çəkisini danışmaq üçün Azərbaycanın xalq yazıçısı, Azərbaycan Yazıçılar Birliyinin sədri Anarla söhbətləşəcəyik. Anar müəllim, hər vaxtınız xeyir. Sağ olun. Başımız sağ olsun deyirik. Başımız sağ olsun. Anar müəllim, Tahir Salahov adı Azərbaycan mədəniyyəti və ümumiyyətlə dünya mədəniyyətinin kontekstində necə ölçülür? Yəni, Tahir Salahov bir metr olaraq onun yeri hardaydı, hardadır? Bilirsiniz, mən səhər bu xəbəri eşidəndən özümə gələ bilmirəm. Çünki fikirləşirəm ki, belə biz, hər halda mən özüm haqqında deyərəm, bir gözüm güləndə bir gözüm ağlayır. Bu günlərdə biz Şuşanın fərəhini yaşadıq, Qarabağın azad olunmağı, torpaqlarımızın bərpa olunmağı. Amma o bir tərəfdən də elə son aylar, mən ancaq dostlarımı deyirəm hələ, Fikrət Qalx şairləri, Fikrət Qocanı itirdik, Musa Yaqubu itirdik, kino rejissor xalq artisti Eldar Quliyevdir. İndi də Tahir Salahov. Tahir Salahov mənim həm dostumudur, həm böyük hörmət bəslədiyim, çox böyük bir sənətkarıdır. Onun da oradan da tək Azərbaycan sənətində yox, dünya sənətində öz yeri olan bir böyük rəssamdır. Çox ağır etkidir, çox ağır etkidir. Anar müəllim, ümumiyyətlə Tahir Salahovundan sizin şəxsi münasibətləriniz olub. Bəli. Yəni, siz qeyd eləzirə çəkişdən də öncəki portretlərinizi çəkib, hətta sayının 4 olduğunu mən bilmirdim. Bu şəxsi münasibətlərdən gəlin danışaq, xatirələrdən danışaq. Şəxsi münasibətlər əvvəl Tahirin mənim atamla münasibətlərindən başlandı. Tahir onda çox cavanıdır və ilk əsərlərində bütün bizdə bir çox istedadlı adamlar kimi onun da ilk əsərlərini top tüfənglə qarşılayırlardı. Onun da onun dostu, başqa mənim də dostum, çox böyük rəssamımız Toğrul Nəriman Beyvədir. Və atam o vaxt onları müdafiə elədi. Tahir haqqında böyük bir məqalə yazıb Maska jurnalında çap elətdirdi. Ondan sonra ünsiyyətlər yalandı. Atam rayonlara gedəndə bunları özü ilə aparırdı, Tahiri də, Toğrulu da filan. Və Tahir atamın böyük bir portretini çəkdi. Mənə də deyirdi ki, və o portretin demək ondan başqa, o yağlı boya ilə çəkilmiş portretindən başqa, çoxlu onun grafik portretləri də var. Onların bir hissəsi mənə bağışlamışdı. Mən də Göyçaydə atamın muzeyinə bağışlamışdım. Sonra mənə hər dəfə deyirdi ki, sənin də portreti çəkmək istəyirəm filan. Mən də daha bilirdim ki, bu dünya şöhrətli adamdır, başı qarışıqdır, müxtəlif ölkələrdə olur. Heç bir vaxt onu xatırlatmırdım. Bir gün demək, yenə də o bizim ikimizin də dostu Emin Sabitoğlunun vəfatından sonra, axşam Emin gəldə yığışmışdıq, elə həmin axşam televizorla nekrolog verirlərdi Emin haqqında. Mən də ona qulaq asırdım və təbii ki, nə hissdən qulaq asırdım aydın. Qutarandan sonra baxdım ki, Tahir demək bu vaxt mənim şəklimi çəkib. Hətta o məqamı tutub artıq. O məqamda. Mən də Tahirə deyirim ki, bu mənim ən faciəvi şəklimdir. Çünki bütün o qəmli xəbərləri işləndə nəcər olsun. Belə bir qrafik şəklimi çəkmişdi və onu mənə bağışlamışdı. Sonra isə bir gün, çox illər sonra əlbəttə bir gün mənə dedi ki, bəs İçəri şəhərdə mənim Emalat xanıma gəl, çəkmək istəyirəm. Getdim və bir həftə ərzində demək 4 portretim işlədi mənim. Biri yağlı boya ilə böyük şəkildi, üçü də qrafik şəkildi. Daha doğrusu ikisi, o birinci ilə bir yerdə 4 portret olur. Mən də onun haqqında 2 məqaləm var və axırıncı yazımda onun elə bu həftə çıxasıydı deyəsən, bu jurnalist Ray Abbasova onun haqqında bir kitab yazıb, məndən xahiş elədi ki, ona ön söz yazdım. Mən də o kitaba ön söz yazmışdım, çıxıb o kitabda. İndi o məqalə Rusça çıxıb, amma Azərbaycan Cəsin Ədəbiyyat Qəsinə göndərmişəm. Ya bu həftə çıxıb, ya da gələn həftə çıxmalıdır. Anar müəllim, bir məsələ də var, bu sırf yaradıcı məsələdir. Tahir Salahov qatı realizmin tərəfdarı idi, yəni qatı realizmi təbliğ edirdi. Yazıcı Anarın da əsərlərində qatı realizm hiss olunur, bəlkə də səhv eləyirəm. Tahir Salahov və Anar yaradıcılığının oxşar tərəfləri, insan taliyyələri baxımından, o cizgilər, reallıqlar, oxşarlıq, ümumiyyətlə, bu paralelləri görmüsünüzmü bu ilə? Yox, bilirsiniz, bu barədə mənim danışmağım biraz yaxşı çıxmaz, mən öz yaradıcılığım. Amma onun, özünüz yox, mən onu bir müşahidəm. Amma Tahir haqqında onu deyə bilərəm ki, çox qəribdir ki, Tahir sırf realistdir. Və o zamanki dəb üzrə cürbəcür cəryanlara meyil edirlərdi, abstraksionizmə, nə bilim mən, başqa cəryanlara, konstruktivizmə, post-impresionizmə filan. Tahir realist olaraq qaldı. Amma Tahir o biri cəryanlarda işləyən rəssamları da çox yüksək qiymətləndirirdi.
İstər Azərbaycanda olsun, bizim o Abşeron məktəbi deyirlər. Bəli, bəli. Bir Cavad Cavadovdur, Tofiq Cavadovdur, qismən Ramiz Rasim Babayevdir, Əşrəf Muraddır, Kamal Əhmədovdur. Bax, bu rəssamlara da onun böyük diqqəti vardı, halbuki çox fərqliydi onların yazılı. Hələ onu demirəm ki, Səttar Bəhruzadəyə münasibəti, dostu Toğrul Nərimon Bey var. Və dünya rəssamlarından da, məsələn, ilk dəfə olaraq məncə Rauschenberg'in bir rəssamı Sovet İttifaqında onun sərgisini tarih təşkil edir. Halbuki o tamamilə taşistdir, bilmirəm, hansısa bax, bu cəryanlardan birinə mənsubdur. Yəni, Tahirdə o geniş bir şey vardı, toleranslıq vardı. Başqa sənət cəryanlarında, başqa növlərdə, başqa izmlərdə çalışan rəssamlar, əgər doğrudan da bunlar istedadlı adamlarıdırsa, onları həmişə dəstəkləyirdi, kömək edirdi. Və son olaraq, Anar müəllim, Tahir Salahovun irsini biz necə təbliğ edirik? Bax, siz qeyd etdiniz, indi kitab olacaq. Ümumiyyətlə, necə təbliğ olunmalıdır? Söhbət təkcə rəssamlar arasında deyil, ümumiyyətlə, ziyalılar arasında yetişən, belə deyək, Tahir yaxşı ki, sağlığında öz muzeyini yaratdı. İçəri şəhərdə onun muzeyi var, Emalıqqanın muzeyi. O, indi onun sağlığında yarandı və çox yaxşı ki, özünün zövqü ilə, özü istəyir ki. İndi mənə elə gəlir ki, o muzey şəhərimizin bizim o turist mərkəzindən, turist marşrutlarına daxil olmalıdır. Şəhərə gələn qonaqları biz o muzeyə aparmalıyıq. Şəhərimizin öz əhalisi, məktəbliləri, ali məktəb tələbələrini vaxtaşırı o muzeyə aparmalıyıq, təbliğ eləməliyik. İndi sonuncu da mən dedim, eşitdim ki, Tahir Bakıda dəfn olunacaq. Belə dedilər ki, Bakıda dəfn olunacaq. Fikirləşdim ki, bax, bizim üç böyük sənətkarımız, Qara Qarayev, Müslüm Maqamayev, Tahir Salahov, ömürlərinin böyük bir hissəsini Azərbaycandan kənarda yaşadılar. Moskvada əsasən yaşadılar. Amma sonda yenə vətən torpağına qayıtdılar və əbədi qayıtdılar. Anam mənim, təşəkkür edirik. Sağ olun. Öz xatirələrinizi, fikirlərinizi, tanışaçılarımızla bölüşdüyünüz üçün minnətdarıq bir daha. Sağ olun, siz də sağ olun. Qeyd edək ki, bugün səhər saatlarında Azərbaycanın dünya şöhrətli xalq rəssamı Tahir Salahov dünyasını dəyişib və Tahir Salahovla bağlı xatirələri, onun barəsində düşüncələri bizimlə Azərbaycan Yazıçılar Birliyinin sədri, xalq yazıçısı Anar bölüşdü.